Ay, salam əleyküm. Xoş gördük sizi. Qapınız açıq idi. Mən də belə ürəkli girdim həyətə. Necəsiz? Xoş gördük. Çox sağ olun, çox sağ olun. El arasında nə deyirlər? Deyir, qaynanan deyir, səni çox istəyir. Yeməyin üstünə gəlib çıxmışam. Doğğaya siz soğan vurursunuz? Yox, bu doğğa deyil, başqa bir şeydir. Bizdə dədə-babadan bunun adına ayran şorbası deyirlər. Ayran şorbası. Hə. Supu da, elə bir sup deyəndə, tərkibinə elə bir un vurmuşuz. Pişəndən sonra. Yaxşı soğan qoruduq üzərinə. Sarımsaq vurasın. Sarımsaq. İndi kim öz zövqünə görə sarımsaqla da yeyə bilər, elə belə də yeyə bilər də zövqə görə. Nə qədər hazır olur? Hərbəsi yarım saat, 5 dəqiqə hazırdır. Əllərinizə sağlıq. Siz yeməyinizi bişirməyə davam eləyin. Mən də gedim kəndi gəzim. Çox sağ olun. Təşəkkürlər. Sağ olun.